Zaur Qəriboğlu ilə siyasi reaksiya. Hər vaxtınız xeyir, əziz dostlar, dəyərli izləyicilər. Reaksiya TV-nin efirində siyasi reaksiyada hamınızı salamlayıram. Bizi hansı platformada izləyirsinizsə, yayımımızı oradaca bəyənib paylaşın ki, daha çox şəxs tərəfindən izlənilə bilsin. Biz bugün gündəmin mövzularını müzakirə edəcək Ümid Partiyasının sədri İqbal Ağazadə ilə. Hər vaxtınız xeyir, İqbal bəy, xoş gördük sizi. İqbal bəy, öncə oradan başlayaq ki, deməli, Rus ordusu Azərbaycandan çıxar-çıxmaz Putin-Əliyev görüşü baş tutdu. Bu görüşü necə şərh edirsiniz? Sizcə bu görüşün detalları nədən ibarətdir? Əvvəlcə Rus qoşunlarının Azərbaycandan çıxması məsələsinə istəyərdim öz düşüncələrimi və fikirlərimi bölüşüb dəyərli tamaşaçılarla. Rus qoşunlarının Azərbaycandan çıxması Rusiyanın Cənubi Qafqaz siyasətində önəmli dəyişikliyin olması ilə bağlı fikirlər səsləndirilir və hesab olunur ki, Rusiya Cənubi Qafqaz siyasətində və ümumiyyətlə tövrükdə siyasətində çox ciddi dəyişikliklər edir. Amma əslində bu belə deyil. Putin və Rusiya tövrükdə postsovet ölkələrinə münasibətdə siyasətlərini dəfələrlə ortaya qoyublar və bugün də o siyasət davam edir. Bu, əslində postsovet ölkələrinin ərazilərinin hamısının Rusiya dövlətinə məxsus olması və bu dövlətlərin də yaranmasında Rusiyanın rolu ilə bağlı çoxsaylı rəsmilərin mövqələri var. Hətta Ukrayna ətrafında müharibə getdiyi bir vaxtda israrla əsaslandırmağa çalışırlar ki, bu dövləti Lenin necə yaradıb, Stalin necə qoruyub və s. torpaqlar necə Rusiyanın əlindən alınıb verilib. O cümlədən Qazaxıstana qarşı bu iddialar zaman-zaman səslənib, Qazaxıstan dövləti olmayıb, Cənubi Qafqaza qarşı bu iddialar səslənib. Və Rusiya bu siyasətini dəyişmək niyyətində deyil. Cənubi Qafqazda isə vəziyyət gərginləşməyə doğru gedirdi. Vəziyyət gərginləşməyə doğru getdikcə Rusiya önəmli qərarlar almağa məcbur oldu. Bu qərarlardan birincisi bu idi. Bilirsiniz ki, Cənubi Qafqazda Rusiyanın mövcudluğu həmişə gərginlik yaradıb və Rusiya bu konfliktlərin hesabına da regionlarda olub. İndi Rusiya anladı ki, qəbul etdi ki, Cənubi Qafqazdakı gərginliyi saxladıqca xarici digər qüvvələrində Cənubi Qafqaza yerləşmə imkanları artır. Özəlliklə, Ermənistan siyasətində dəfələrlə bəyan etdiyi kimi, onun təhlükəsizliyi təkcə Rusiya ilə hərbi müttəfiqlik həll edə bilmir və Rusiya onun dövlət təhlükəsizliyinə təminatçı rolunda çıxış edə bilmir. Başqa qüvvələrlə də əməkdaşlıq edib təhlükəsizliyi təmin etməlidir. Bu təhlükəsizliyin təmin edilməsi istiqamətində Ermənistan bir sıra addımlar atdı, Avropa ölkələri ilə, Fransanın öncülüyü ilə, bir sıra dövlətlər ilə, Avropa Birliyi ilə danışıqlar apardı. Hətta Ermənistan-Azərbaycan münaqişəsinin həm dinamik vaxtında, həm də sülh müqaviləsinin imzalanmadığı bir vaxtda Avropa Birliyinin, Birləşmiş Qoşunlarının və yaxud da ayrı-ayrı qərb ölkələrinin Birləşmiş Qoşunlarının müxtəlif adlar altında Ermənistan ərazisinə yerləşdirilməsi prosesi başladı. Rusiya nəhayətdə qəbul etdi ki, bu qüvvələr yerləşərsə, o Cənubi Qafqazı mütləq mənada itirəcək. Bunun üçün nə etmək lazımdır? Bunun üçün köhnə qaydalara qayıtmaq, yəni Azərbaycandan öz qoşunlarını çıxartmaq, 2045-ci ilə qədər Ermənistanda olan 102-ci ordunun orada yerinin qorunması və gərginlik olmayacağı təqdirdə Azərbaycanla Ermənistan arasında xarici qoşunların gəlmə ehtimalının sıfır enməsini saxlamaq və Ermənistanla Azərbaycan arasında sülh müqaviləsi bağlamaq. Bundan sonra regionda gərginlik yoxdursa, xarici qüvvələrin də gəlişində o qədər ciddi maraq olmayacaq. Qərb də bu plana özəlliklə hə demiş kimi görünür. Qərb də bu planda içərisində olmasa da kənardan bu planın gerçəkləşməsi üçün ciddi dəstək vermiş kimi görünür. Niyə? Çünki Qərb də Rusiya və postsovet ölkələr arasında ikinci cəbhənin açılmasında o qədər də maraqlı deyil. İkinci cəbhənin açılması Rusiyanın maraqlarına xidmət edə bilər. Özəlliklə Ukrayna müharibəsi bitmədən, Ukrayna-Rusiya münasibətləri aydınlaşdırmadan və Qərblə Ukrayna cəbhəsi üzərində Rusiyanın nə edəcəklərinin hələ sonu bəlli olmadığı üçün Cənubi Qafqazda ikinci münaqişə ocağının açılmasını arzulamırlar. Buna görə də elə dərhal Rus qoşunlarının çıxması haqqında qərar veriləndən sonra Azərbaycan-Ermənistan arasında ilkin razılıq əldə olunub, avqust ayının 15-nə qədər 4 kəndin boşaldılması məsələsində Qərbin ilk reaksiyası da çox pozitiv oldu. Amerika Birləşmiş Ştatlarının dövlət katibi Blinken dərhal bəyanat verdi və bu prosesi alqışladığını bildirdi. Cənubi Qafqazda gərginlik azaldıqca
xarici qoşunların bura gəlmə ehtimalları sıfır yenir. Belə olan təqdirdə 45-ci ilə qədər müqavilə sunan Rusiya qazanır. Azərbaycandan isə qoşunlarını təbii ki, çıxardır. Rusiya bu məsələdə nə qazanır? Rusiya köhnə pozisiyalarını qoruyur, yeni pozisiyanın açılmasına və yeni qüvvələrin regiona gəlməsinə maneçilik törədir. Onun üçün yer saxlamır, onun üçün əhəmiyyətli olmayan bir demək yerdə, özəlliklə Qarabağda qalması, çünki Qarabağda o zaman əhəmiyyətli ola bilərdi ki, orada etnik separatçılar olaydı və o separatçıların himayədarı kimi Abxaziya vasitiyanın variantlarını bura tətbiq etməyə çalışardı ki, ilk gəlişində 10 noyabrda ilk gəlişində buna doğru xeyli addımlar atdı, pasportların paylanılmasını təşkil etdi. Rusiya dövlət və mədəniyyət xadimlərinin büstlərinin açılışı, məktəblərin təmini, orada agentura sisteminin yaratması, Ağdərədə, Xankəndində rus icmalarının yaradılması və s. Halbuki nə Ağdərədə, nə Xankəndində heç vaxt rus olmayıb və onların da icmasının yaradılması kənardan gətirilməkdir. O cümlədən Vardanyanın Rusiyadan Dağlıq Qarabağa transfer edilməsi və onun rəhbər vəzifələrdə çalışması situativ olaraq qiymətləndirməyə çalışdı, amma bu situasiyaların heç birində Rusiya uğur qazana bilmədi və belə olan təqdirdə geri çəkildi və Ermənistandakı mövqelərini qorudu. Moskva görüşü də bütün bu hadisələrin fonunda Azərbaycan prezidentinin də Moskvaya səfəri hesab edirəm ki, baş verən bir hadisədən sonra son detalları müzakirə etmək və yaxud da dırnaq arası belə deyə halallaşmaq qismində idi. Tərəflər bir-birindən istəyəcəkləri ola bilər, tərəflərin bir-birinə münasibətində. Bu arada əmkarlarınız iddia edir ki, Rusiya qoşunları Azərbaycandan çıxmaq əvəzinə Xəzərdə güclənməyi seçib, yəni Xəzərdə... Xəzərin Azərbaycan sektorunda güclənməyəcək. Xəzərin Rusiya sektoru var, Xəzərin Rusiya sektorunda Rusiyanın güclənməsi bizim həll edə biləcəyimiz məsələ deyil və yaxud da dünyanın həll edə biləcəyi məsələ deyil. Xəzərin Rusiyaya aid hissəsi Rusiyanın nəzarətindədir və Rusiyanın yuridiksiyasındadır. Orada nələr edəcəksə, o artıq demək Rusiyanın işidir. Və Rusiya artıq həm də müasir müharibələr dönəmində bir şeyi qəbul etdi ki, o cümlədən Amerika təcrübəsi buna daha çox, Türkiyə təcrübəsi buna daha çox istinad etməyə, İsrail təcrübəsindən yararlanaraq bu qərara gəldi ki, müharibələr artıq uzaq məsafəli müharibələrdir, yaxın məsafəli müharibələr və əskəri müharibələr, əskərlərin birbaşa quru qoşunlarının ortada olması o qədər də vacib deyil və bu istiqamətdə ona görə Rusiya hərbi strategiyasını qismən dəyişdi, yoxsa Azərbaycana münasibətdə heç nəyin dəyişmədi. Amma Azərbaycan yeni bir dövr açdı. Azərbaycan prezidenti 2020-ci ilin sentyabrın 27-sindən başlayan hadisələrdə bir strategiya müəyyənləşdirdi. O strategiya Azərbaycanın ərazi bütövlüyünün təminatı, o cümlədən digər qoşunların Azərbaycanın ərazisində olmaması, Azərbaycan müstəqilliyinin bütün ərazilərdə sistemli və demək ardıcıl həm də gələcəyə yönəlik təmin olunması. Bu istiqamətdə hissə-hissə gerçəkləşdirilən siyasət nəticədə Azərbaycanın tam müstəqilliyinin və suverenliyinin bərpası ilə nəticələndi. İndi də proses davam edir. Bizim 4 kəndimiz qalıb. Onun 3-ü Qazaq ərazisində, biri isə Naxçıvan ərazisində qalıb. Ermənistandan sülh müqaviləsinə böyük hazırlıq prosesi demək olar ki, yekunlaşa bilir. Bundan sonra delimitasiya və demarkasiya məsələləri başlanılacaq. Hətta Tavuşdan o artıq bugün Şahin Mustafayevin başnazirin müavininin xidmətindən yayılan məlumata görə delimitasiya və demarkasiya məsələləri artıq başlanmış hesab oluna bilər. Tavuş ərazisindən, demək ki, Qazaq ərazisində bu istiqamətdə tərəflər sərhədi müəyyənləşdirəcək. Hər yeri gəlmişkən qeyd edeyim ki, Rusiya qoşunlarının da həmin ərazidə sərhəd bölgəsindən çıxarılması ilə bağlı Paşinyan mövqe ifadə etdi ki, artıq burada münaqişə yoxdur və Azərbaycan-Ermənistan tərəfi burada dil tapıblar. İndi bizim tərəfi, bizim sərhədçilər, Azərbaycan tərəfin Azərbaycan sərhədçiləri qoruyacaq və lazım olanında informasiya mübadiləsi aparacaq. Ermənistan üçün də yeni dövrün açılmasını bəyan edən çox ciddi bir siyasət qoydu. Paşinyan bu istiqamətdə də Ermənistan üçün çox şey elədi. 200 illik bir siyasəti Azərbaycan reallığına qədər dağıtdısa, 200 illik siyasətdə Azərbaycan prezidentinin və hakimiyyətinin yürütdüyü siyasətdə nə qədər böyük dəyişiklik etsə, Paşinyan da məğlubiyyətdən sonra gec də olsa, bunu məğlubiyyətdən əvvəl də qəbul etmək olardı, Azərbaycan ərazilərini tərk etmək olardı, daha yaxşı münasibətlər sistemi qurmaq olardı, hətta bugün Qarabağda qalıb yaşamaq imkanlarını da saxlaya bilərdi, amma Paşinyan da digər ənənəvi erməni siyasətçiləri kimi əvvəlcə
Qarabağın Ermənistana məxsus olduğunu bəyan etdi. Bir üç nöqtə də qoydu arxasınca. Hə, Ermənistana. Ermənistana məxsus olduğunu bəyan etdi. Onun ardınca bir üç nöqtə də qoydu. Və Azərbaycan hissə-hissə torpaqlarını işğaldan azad edəndən sonra Paşinyan artıq reallığı dərk etdi. Və Paşinyanın bir tarixi sözü məni çox əslində düşünməyə məcbur etdi. Düz mən onun sinifinizdən müharibə başlamamışdır. Əvvəl ermənilərə müraciət edərkən demişdim ki, gün gələcək bu torpaqlara çox uzaqdan və həsrətlə baxacaqsınız. Çünki siz qonşu yaşamağı, bir yaşamağı öyrənə bilmədiniz. Paşinyan da bugün onu oxşar əslində bir söz demişdi. Dedi ki, tarixi Ermənistan, real Ermənistanın üçün təhlükədir və onların maraqları bir-biri ilə üst-üstə düşmür. Biz real Ermənistanı təhlükəyə salmamalıyıq. Eyni analoji münasibəti 97-ci ildə istefa verərkən Terpetrasyan da qeyd etmişdi. O zaman da Terpetrasyan demişdi ki, o şey ki, bizə verirlər istəmirik, zaman gələcək, biz onu yalvaracaq, biz onu verəndə olmayacaq. Bəli, belə bir şey də Terpetrasyan istefası zamanı demişdi. Hesab edirəm, Cənubi Qafqaz üçün yeni bir mərhələ açılır, yeni bir mərhələ başlayır. Bu mərhələ 2-3 il ərzində Cənubi Qafqazda nisbi sakitliyi olacaq və bu 2-3 il ərzində biz bu nisbi sakitliyi daimi sülhə, əməkdaşlığa, qarşılıqlı münasibətlər və Cənubi Qafqazda sülhün əminamanlığın tam şəkildə bərqərar olması üçün istifadə edib bütün hüquqi sənədləri imzalaya bilər və Cənubi Qafqazın yeni bir dönəmi, Cənubi Qafqaz Birliyi dönəmi başlaya bilər. Mən hələ uzun illər, 10 illər bundan əvvəl bir neçə 10 il bundan əvvəl Cənubi Qafqaz Birliyi haqqında danışanda hamı buna xülya kimi baxırdı, hamı hesab edirdi ki, belə bir birlik mümkün deyil. Və bizim Ermənistanda çox tərəfli düşmənçilik münasibətlərimizi hərbi, psixoloji, mənəvi və digər düşmənçilik səbəblərimizə əsas götürdülər. Bugün o səbəblər aradan qalxır. Avropanın da belə dövlətlər olub. Fransa ilə, Almaniyanın da, Böyük Britaniya ilə, Avropa ölkələrinin böyük əksəriyyətində belə düşmənçilik münasibətləri olub, lakin hər kəs onun üzərindən adlaya bilib, keçə bilib və Avropa Birliyi yaradıb. Biz nədən Cənubi Qafqaz Birliyi yaradıq, nədən Cənubi Qafqaz Birliyi çərçivəsində sülhün və əminamanlığın, barışın və dialoqun mümkün olduğunu iddia edib də yola bu şəkildə çıxmayaq. Təbii ki, bu istiqamətdə birinci vəzifə Ermənistanın üzərinə düşür. Ermənistan Cənubi Qafqaza köç edəndən 1828-ci və 29-cu il Edirnə və Türkmənçay müqavilələrindən sonraki Azərbaycanlılar yaşayan ərazilərə, İrəvana, Göyçəyə, Zəngəzura, Qarabağa, Naxçıvana, digər Azərbaycanın bölgələrinə, Şamaxıya, Qubaya, Bakıya köç etdikdən sonra burada daimi düşmənçilik, nifaq, burada qarşı durma, burada separatizm olub və bütün bunların hamısının müqabilində də sonda Rusiya bunlardan vasitə kimi istifadə və yaxud da zamanında başqa dövrətlərdir. İndi tamam fərqli bir dövr açılıbsa, Ermənistan tərəfi bu dağıdıcı missiyadan imtina etməlidir. Tərəflər bir-birinin ərazi bütövlüyünü tanımaqla yanaşı, kommunikasiyaların açılması, əlaqələrin genişləndirilməsi və vahid coğrafiyada yaşayan xalqların vahid dövlət anlayışı prinsipi ilə meydana yeni bir birliyin qoyulması istiqamətində addım atmalıdırlar. İqbal bəy, biz bilirik ki, Ermənistan həm də bir diaspora dövlətidir. Yeri gəlmişkən Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan Ermənistana əlaqələrdar fikirlərini səsləndirib, deyib ki, real əsasında yeni yol xəritəsi yaratmağın vaxtıdır. Ümid edirəm ki, Ermənistan diasporunun onu qərq etdiyi qaranlıqdan xilas olacaq və parlaq gələcək naminə yeni başlanğıcılar yolunu seçəcəkdir. Biz digər yandan isə Amerika senatlarından birinin Azərbaycana sanksiya ilə bağlı çıxış etdiyini görürük. Hansı ki, orada Hikmət Mirzəyevin adı var, digər dövlət rəsmilərinin adları var. Bu da erməni diasporunun daha bir fəaliyyətidir. Sizcə bunlar Paşinyanın bu addımlarının qarşısını almayacaq mı? Əvvəla onu qeyd edeyim ki, dediyimiz yeni yol xəritəsi əslində Cənubi Qafqaz yeni yol xəritəsidir. Cənubi Qafqaz, Gürcüstan, Azərbaycan, Ermənistan, sonrakı mərhələdə Türkiyə. Bu yeni bir mərhələdə və bu yeni bir mərhələ yeni yol xəritəsi əslində gerçəkləşməsi üçün ən optimal dövrünü yaşayır. Birinci mərhələdə Türkiyənin qoşulması ola bilsin ki, çətinlik yaratsın, amma Azərbaycanın, Ermənistanın və Gürcüstanın Cənubi Qafqaz Birliyi çərçivəsində Türkiyə ilə bir yerdə inteqrasiya edib, əslində Avropa Birliyi ilə paralel addımlamaq və müqavilələrini də paralel bu birliklər çərçivəsində qoyması çox böyük uğurlar gətirə bilər. Region üçün də, Türkiyə üçün də, Azərbaycan, Ermənistan, Gürcüstan üçün də bu yeni yol xəritəsini təqdim etmiş və bu yeni yol xəritəsinin təbliğat olunması istiqamətində də çox işlər görürük. Bu bizim də üstünlüyümüzdür. Azərbaycanın üzərinə düşən yükdə əslində regionun, Cənubi Qafqazın ən böyük, ən güclü dövləti kimi bu istiqamətdə Azərbaycanda bir sıra addım atmalıdır. Amma diaspora mane ola biləcək mi?
senatorun, Kaliforniya ştatının senatorunun senata təqdim etdiyi o layihə hesab edirəm ki, qeyri-peşəkar, qeyri-professional hazırlanmış və köhnə informasiyalar əsasında hazırlanmış bir məlumatdır. Orada, məsələn, el adamların adları var ki, onlar bu geniş vəzifə məsuliyyət daşımırlar və onların da adları var. İkinci, görünən budur ki, söhbət erməni lobbisinin diktəsi ilə hazırlanıb və Azərbaycanda insan haqları və hüquqlarının qorunması istiqamətindən daha çox Ermənistan-Azərbaycan münaqişəsində iştirak etmiş adamların və onların əməkləri və etdikləri müqabilində Azərbaycan torpaqlarının işğaldan azad edilməsi müqabilində bunu qoyub. Hikmət Mirzəyevin, Əli Nağıyevin, Orxan Kərimovun və yaxud Elçin Quliyevin bu məsələlərə nə aidiyyət var və yaxud Samir Nuriyevin bu məsələlərdə necə? Orxan Kərimov, Sultanov. Orxan Sultanov, üzr istəyirəm. Orxan Sultanovun nə əlaqələr var? Ha, bu adamlar Ermənistan-Azərbaycan münaqişəsində Azərbaycan dövlətinin maraqlarını qoruyan, Azərbaycan prezidentinin tapşırıqlarını yerinə yetirən və bilavasitə torpaqların işğaldan azad olunmasında iştirak edən tərəflərdir. Həm də bugün erməni diasporasını çox incidən Vardanyanın, Qugasyanın, Saakyanın, o cümlədən Arutunyanın və digərlərinin həbs olunaraq Bakıya gətirilməsi və dövlət təhlükəsizlik xidmətində saxlanılması ilə bağlı mövqələr nümayiş etdirmiş və bugün də o prosesi davam etdirən adamlardır. Bu, onun göstəricisidir ki, erməni diasporasının sifarişi əsasında hazırlanıb. Amma bunu senatın qəbul edəcəyi haqqında çox ciddi şübhəm var. Senat belə bir şeyi qəbul etməz. Dəfələrlə bu tipli sanksiyaların Azərbaycana tətbiq olunması ilə bağlı təşəbbüslər olub. Maqnitski qanunun Azərbaycana tətbiq olunması, məmurlara tətbiq olunması haqqında danışılıb. Amerika Birləşmiş Ştatlarına özəlliklə Bakıda olan diplomatik korpusa müraciət edirəm ki, bu universal dəyərlər uğrunda mübarizə aparan böyük bir cəmiyyənin Amerika ilə münasibətləri arasında çox böyük qırğınlıq yaradacaq, çox böyük xəyal qırıqlığına gətirib çıxaracaq. Niyə? Çünki bu mövqə Azərbaycan cəmiyyətini bir mənalı olaraq Azərbaycan dövlətinin arxasında birləşdirəcək. Onsuz da Azərbaycan dövlətinin arxasında. Lakin siyasət seçməkdə, tərəf seçmək məsələsində Amerika ilə qərb dünyasının inteqrasiya prosesini arzulayan tərəflər burada saydığımız adamların və saymadığımız adamların adını görərkən bir daha əmin olacaq ki, Senat da Amerika Birləşmiş Ştatları və yaxud da bunu qəbul edəcək, təqdim edəcək tərəflər də uğur əldə edərlərsə, bu demək ki, Amerika Birləşmiş Ştatları obyektiv və hüquqi məsələlər çərçivəsində deyil, erməni lobbisinin diktəsi ilə işləyir və belə olan tərəfdə tərəflər Azərbaycan və Amerika tərəflərinin bir-birindən uzaqlaşması prosesi olacaq və ictimai rəydə də Amerikanın əleyhinə çox böyük təbliğatlar gedəcək. Buna görə hesab edirəm, Amerika da bunu bilir, həm də senatorlar bunu qəbul etməkdən maraqlı deyillər. Bəzən Biden hakimiyyəti haqqında çox tez-tez deyirlər. Mən efirlərin birində də dünən biraz ciddi, biraz da yarı zarafat qeyd etdim ki, ən demokrat hesab etdiyiniz Clintonın vaxtında Azərbaycana azadlıq haqqında 97-ci əlavə qəbul olunmuşdu. Onda Azərbaycan torpaqlarının kiçicik bir qismini Ağdərə istiqamətindən azad etmişdi. Amma bugün Azərbaycan bütün hüquqlarına, həm ərazilərin təmizlənməsi separatçılardan və işğalçılardan, həm də suveren hüquqlarının bərpası istiqamətində bu qədər addım atıb Biden administrasiyasının Azərbaycana qarşı sərt bir münasibət olmayıb və hesab edirəm, bu Amerika Birləşmiş Ştatları, Biden administrasiyası və Azərbaycan arasında olan münasibətlərin göstəricisidir ki, bu münasibətlər də olduqca yüksək göstəricidir. Bunu aşağılamaq və yaxud da Qərb Amerika Birləşmiş Ştatları özəlliklə Azərbaycan münasibətlərində hər hansı bir gərginliyin olduğundan xəbər vermək siyasi dilettantlıqdır. İndi proseslər bu istiqamətdə Azərbaycanın mənafeyinə və həm də beynəlxalq hüquqa söykənərək davam etdirilir. Əziz dostlar, dəyərli izləyicilər, yayımımızı bəyənib paylaşmağınızı xahiş edirəm. İqbal bəy, eyni zamanda Aşbəyə geri dönüşümüzlə də bağlı fikirlər səsləndirilir və dünən Quba Dibadoğlu'nun Neft Ustaoğlu'na buraxılması. Bu iki məsələyə də sizin münasibətiniz var. Hesab etmirəm ki, hər hansı bir şəxsin Evdə dustaqlığına buraxılması, həbsdən azadılması bilavasitə Azərbaycanın hansısa bir quruma qayıtması və s. məsələdir. Azərbaycanın quruma qayıtması növbəti parlament seçkilərindən sonra olacaq. Yeni nümayəndə heyəti ilə bir yerdə Azərbaycanın qurumdakı mandatı təsdiqlənəcək və mən buna əminliklə deyirəm, orada heç bir problem olmayacaq. Azərbaycanın mandatı da növbəti nümayəndə heyətinin təsdiqinə qədərdir. Bilirsiniz, hər ilin yanvar ayında nümayəndə heyətinin mandatı təsdiq olunur. Növbəti mərhələdə Azərbaycan nümayəndə heyətinin mandatı təsdiq olunacaq. İstəsək belə bugün o mandatın təsdiqi ilə bağlı hər hansı bir addım ata bilmərik, çünki mandatların təsdiq olunması proseduru var. O prosedur ildə bir dəfə yanvar ayında.
baş verir. Azərbaycanın ona görə də növbət parlament seçkilərindən sonra yeni nümayəndə heyətinin mandatını AŞP-a təsdiq edəcək və Azərbaycanla AŞP arasında münasibətlər sistemi yeni mərhələyə də qədəm qoyacaq. AŞP krizis yaşamaq istəməz, böhran yaşamaq istəməz. Azərbaycanın bu məsələlərdə, proseslərdən kənarda qalması, biz Rusiya deyilik, Rusiyanın proseslərdə qalması iri güclərin hamısının istəyidir. Lakin Avropa ölkələrinin özünün içərisində gördüyünüz nə qədər ölkələr hamısı AŞP-ya müraciət etdilər ki, Azərbaycanın mandatı bərpa olunsun. Bu istiqamətdə hesab edirəm ki, yeni bir şey olmayacaq. Amma Qubadibadoğlunun həbsdən azad olunması bu müsbət aldı, təqdirə layiq aldı. Mən həbsdə olan bütün insanların hamısının həbsdən azad olunmasını istəyirəm, hamısının ev dustaqlığına buraxılmasını istəyirəm. Ən azı ev dustaqlığı şəraitində məhkəmələrin aparılması üçün şərait yaradılmalıdır. Azərbaycan Cinayət Prosessual Məcəlləsində də kifayət qədər imkanlar var ki, həmin insanlar ev dustaqlığına buraxılsın və ev dustaqlığı şəraitində də onların istintaqı və yaxud da məhkəməsi aparılsın. Zamin qarşısında Azərbaycanda azadlıq buraxılması, onların ev dustaqlığına buraxılması və yaxud da şəhərdən çıxmamaq kimi bir qərarın verilməsi. O cümlədən də cəmiyyətdəki yerini və rolunu nəzərə alaraq adamlar haqqında bunu tətbiq olunmalıdır. Nəhayət Azərbaycan bu məsələlərdə yumşaltmalıdır, prosesləri yumşaltmalıdır və hüququn özü də insanların müdafiəsinə söykənən xətt aparmalıdır. Hüquq, polis və digərləri, məhkəmə İnsanları təkcə həbs etmək və yaxud da cinayətkarı ram etmək naminə ən sərt addımları atmaq üçün deyil. Cinayət məcəlləsində bir cinayətin 3 ildən 7 ilə qədər işi qoyulur, 7 ildən 12 ilə qədər iş qoyulur, 7 ildən 12 ilin arasında 5 il məsafə var. Niyə bu şəkildə qoyulur? Cinayətin ağırlığı, şəxsiyyət, hakimin qəti inamı, hansı şəraitdə baş verib, bütün bunlar hamısı nəzərə alınaraq birinə 7 il eyni maddə üzrə birinə 12 il iş verilir. Bu məsələdə də həbs qəti imkan tədbirinin seçilməsi son vasitə deyil ki, həbs qəti imkan tədbirinə qədər insanın başqa yerə getməmək, daimi yaşayış yerinin olması, işinin olması, cəmiyyətdə yeri və yurdu olması, o cümlədən də bizim sərhəd ilə açıq deyil, hər kəs qaça-çıxa gedə Azərbaycandan. Azərbaycanda da bu şəkildə də davam etmək olar. Girov naminə azadlığa buraxılması. Ona görə mən bütün məhbusların hamısına azadlıq arzu edirəm. Aydın, əziz dostlar, dəyərli izləyicilər, yayımımızı bəyənib paylaşın. İqbal bəy, əvvəldə danışdıq dörd kənddən. Deməli, biz 2020-ci ildən bu yana millət olaraq o qədər böyük qələbələr, zəfərlər yaşayırıq ki, hamısından da sonra bəs bu nə oldu, bəs bu nə oldu deyirik. İndi də dörd kənd qaytarılır, bəs dörd kənd nə oldu deyirik. Arzular, yaxşı şeydir, insan arzuların üzərində həyatını qurur və arzular tükənərsə insanın ömrü tükənər və yaxud da yaşam marağı qalmaz. Dörd kənddən sonra bizim Zəngəzur düşünəcəyik, Göyçə düşünəcəyik, biz Təbriz düşünəcəyik, biz Dərbənd, Borçalı düşünəcəyik, Tövə Azərbaycan düşünəcəyik. Qalan dörd kənddə var axı. Olacaq, dedim, dörd kənddən sonra dedim. Olacaq zaman-zaman həyat. İran ətrafında yeni proseslər başlayacaq birazdan. Orada Güney Azərbaycan parlamenti yəqin ki, yeni bir mərhələdə, yeni bir formada ortaya çıxacaq və Güney Azərbaycan parlamenti formalaşacaq müraciətdə onun Güney Azərbaycanın müstəqilliyini elan edəcəklər və s. Bu arada proses... siz onları Bakıya dəvət eləmişsiniz, Ümid Partiyası. Gedir, o proseslər gedir, amma yeni deyirəm, yeni bir mərhələdir. Dünyada bəzi proseslər o qədər sürətli gedir ki, bu məsələdə işləmək biraz asan da olmur. Məsələn, Güney Azərbaycan parlamentinin yaradılması ilə bağlı mühacirə hökuməti, mühacir parlamenti yaradılanda İsrail 26 deputatla, hətta Güney Azərbaycanın müstəqilini də tanımışdı. Sonra münasibətlər sistemindən dolayı o şeylər də geri götürülmüş oldu. Yəni, dünya siyasəti. İndi dünya siyasəti İrandan yana olmayacaq və Azərbaycan maraqlarından yana olacaq. Buna görə də hesab edirəm ki, biz son 200 ilin ən gözəl dövrünü yaşayırıq. Bir ömrə, bir dövlətin taliyinə sığışdırılmayacaq prosesləri 4 ildə sığışdırdıq. İşğaldan azad etdik, müstəqilliyimizi bərpa etdik, Ermənistandan sülh müqaviləsi bağlanacaq, dünya bu məsələdə Azərbaycanın üzərinə gedə bilmədi, hüququn aliliyini ən azı diplomatik masalarda qoruya bildik və s. Azərbaycan maraqlarını təmin edə bildik. Daxildə çox ciddi həmrəylik oldu. Hər kəs daxildə həmrəyliyin olmayacağını və yaxud da bu istiqamətdə fərqli mövqə qoyacağını, fürsətçilərin olacağını düşündü. Amma belə bir fürsətçilik yaranmadı. Yeri gəlmişkən, birinci Qarabağ müharibəsi zamanı çox fürsətçiliklər var. Evet. Müxtəlif bəyanatlar, müxtəlif mövqələr və s. Başqa dövlətlərin maraqlarına işləyən bu dönəmdə bu kəsildi. Düzdür, indi də sizin də efirlərdən, başqa efirlərdən də Rusiya pərəs mövqələr səsləndirilir, Rusiya pərəs mövqə ekspertlər çıxır. Zaman-zaman onların da yavaş-yavaş
haqq yoluna gələcəyi və azərbaycançı olacaqları görünəcək. Azərbaycanla Rusiya münasibətlərinin yaxşı olmasını istəmək başqa bir şeydir, amma Rusiyanın region maraqlarına xidmət edən çıxışlar etmək və yaxud da Rusiyanın regiondan getməsini, qərbin güya burada müharibə yaratmaq istədiyi haqqında bir fikirlər söyləmək, bunlar artıq dilitantlıq və həm də tərəf keçdiyidir, həm də Rusiyanın tərəf keçdiyi, Azərbaycanın yox. Ona görə hesab edirəm, bu zaman-zaman dəyişəcək hamısı. Azərbaycan seçimi Azərbaycanın üst tutduğu istiqamətləri olmalıdır. Azərbaycan Azərbaycana üst tutub, Azərbaycan öz maraqlarına üst tutub. Öz maraqları isə Azərbaycanın demokratik dünya ilə, demokratik təsisatlarla əməkdaşlıqdan keçir. Demokratik təsisatlar və demokratik dünya bizim təfəkkür və düşüncəmizi, bizim həyat şəraitimizi yaxşılaşdıran bir şeydir. Gəlin bir anlıq baxaq, demokratik təsisatlardan, demokratiyadan uzaq cəmiyyətlərə baxaq. Bir qonşumuz Rusiya necə yaşayır? Hansı şəraitdə yaşayır? İnsanların vəziyyəti necədir? Bir qonşumuz İran teokratik rejimdə yaşayır, necə yaşayır? Şərq ölkələri baxaq. Gəlin Almaniyaya baxaq, Fransaya baxaq, İsveçrəyə baxaq, İsveçə baxaq, Norveçə baxaq, Böyük Britaniyaya baxaq, Amerika Birləşmiş Ştatlarına baxaq. Niyə Azərbaycandan mühacirət edənlərin hamısı istisnasız halda qərb ölkələrinə gedir? Çünki orada yaşam tərzi və insan haqlarına, insanın özünə dəyər vermək anlayışları var. Biz demirik ki, biz oranın adət ənənəsindən tutmuş, biz oranın yaşam tərzlərini bura gətirək. Biz deyirik ki, qanunları o şəkildə quraq ki, burada insanlarımız o qanunlar çərçivəsində yaşasın. Biz deyirik, idarə etməni ilə formada quraq ki, o idarə etmə formaları insanı şəxsiyyət kimi əzməsin, əksinə insanı şəxsiyyət kimi dəyərə mindirsin. Biz demirik ki, qərbdəki yaşam tərzləri Azərbaycana köçsün. Biz deyirik ki, qərbdəki seçki üsulları, qərbdəki seçki yanaşmaları. Bunun üçün İqbal bəy, insanların özünün də dəyişməsi lazım deyilmi? Mütləq, şuur dəyişməlidir, təfəkkür dəyişməlidir, düşüncə dəyişməlidir. Sizcə Azərbaycan cəmiyyətinin təfəkkürü Lakin Azərbaycan cəmiyyətinin təfəkkür və düşüncəsinin dəyişməsində hakimiyyətin müstəsna rolu var. Hakimiyyət bu istiqamətdə bütün addımlar atmalıdır. Bir anlıq düşünün seçki məsələsində. Hakimiyyət seçkini demokratik, azad və ədalətli keçirmiş olsa, kim seçkiyə haram qatmağı düşünər? Cəsarət edərmi heç kim? Yox, cəsarət etməz. Demək ki, kimsə bu məsələdə maraqlı olur, hakimiyyət bu məsələdə maraqlı olur, sifarişlər verir, o sifarişləri də yerinə yetirirlər. Nəticədə təfəkkür formalaşmır. Amma təfəkkürün formalaşmasının iki yolu var. Biri elmlə formalaşandır, biri praktika ilə, yəni biri nəzəriyyə ilə, biri real həyatla, təcrübə ilə. Adamlar savadlı olmaya bilər, amma real təcrübədə onlar görə bilərlər ki, bu addımı etmək olmaz. Məsələn, seçki saxtakarlığı etmək olmaz. Mən 2005-ci ildə Azadlıq Radio Stasiyasında bir misal danışmışdım. Kaliforniya ştatında qubernator seçirlər 60-cı illərdə, keçən əsrin 60-cı illərində. Mafiyalar döyüşür bura qubernator seçmə üzərində. Amma heç kim seçiciyə və təsir etmək və yaxud da heç kim qutunu uğurlamaq barədə və yaxud da səsləri sayanlara təsir etmək barədə düşünmür. Seçiciyə silahla təsir edirlər ki, get filan kəsə səs ver. Amma heç kimin ağlına gəlmir ki, getsin qutunu uğurasın, qutunu dəyişsin, orada dairə və məntəqə üzvlərinin səsi dəyişsin. Yəni, seçkiyə münasibət bu cürdür. Hətta ən kriminal olan yerdə belə bu cür olmuşdur münasibət. Biz nəhayətdə bütün münasibətlər və mübarizə sisteminin seçici ilə münasibətlər sisteminin müəyyənləşdirilməsində tapmalıyıq. Və buna görə də o təfəkkür və düşüncənin dəyişməsində hakimiyyətin böyük imkanları və böyük rolu var. Əslində, məsuliyyətin böyük əksəriyyəti də hakimiyyətin üzərinə düşür. Biz buna doğru getməliyik. Bizim yerimiz bu dəyərlərin içərisindədir. Çox zaman belə hesab edirlər ki, biz o dəyərləri qəbul edən kimi bəzi xalqlarda, bəzi dövlətlərdə olan milli mental dəyərlərlə, xüsusiyyətlərlə uyğunlaşmayan xüsusiyyətlərin Azərbaycana gətirilməsi və yaxud da elə bir qanunvericilik bazasının yaradılması istiqamətində çıxış edilir. Əslində, sadəcə biz qanunla yaşamağı öyrənəcəyik. Qanun nəyi deyəcəksə, biz onu, o qanunlar isə həm milli mentalitetə və təfəkkürə, həm də demokratikliyə əsaslanmalıdır. Bu istiqamətdə bir yardım atmaq lazım. Çox sağ olun, İqbal bəy, təşəkkür edirəm. Belə dəyərli izləyicilər, yayımımızı bəyənib paylaşın və Verilişimiz bitsə də aşağıda rəy bölümündə fikirlərinizi paylaşa bilərsiniz. Sağlıqla qalın. Zaur Qəriboğlu ilə siyasi reaksiya.